dostlar, bu videoda sizlərə oyun oynarkən yaranan səs problemlərini necə həll etmək lazımdır, onu göstərəcəm. Bunun üçün ilk öncə ekranın sağ alt bölməsində alətlər panelini seçib buradan Realtek HD Audio Manager'in görürsünüz dinamik ikonu var. Onun üzərində mouse'un sağ düyməsini seçib Audio Device seçirik. Açılan bu yeni pəncərədə Playback bölməsini seçirik. Burada dinamik bölməsi var ən sonda. Məndə ən sondadır. Sizdə bilmirəm hardadır. Burada mouse'un sağ düyməsini basıb Configure Speakers birinci hissəni seçirik. Və açılan bu sitədə çox vaxt 7.1-də, 5.1-də olur. Və bunun səbəbi də oyun səslərinin gəlməməyidir. Yəni bu bölümlərdə olanda oyunun bəzi səsləri gəlmir. Bunu stereo qoyub next veririk və bir daha next veririk və sonunda finish verib ok düyməsini basaraq demək olar bu problemin həllini yekunlaşdırdıq. Bu cür videoların gəlməyini istəyirsinizsə xahiş edirik. Videonu bəyənib şərh bölməsində qeyd etməyi unutmayın. Sağ olun, salamat qalın.